Əvvəl hamını bezdirən günü indi səbirsizliklə gözləyirik. Black Friday, yəni qara cümə. Adı gələndə gözümüz önündə yeni paltarlar, şok endirimlər canlanır. Amma bir vaxtlar belə deyildi. 1950-60-cı illərdə Şükranlıq günündən sonraki ilk cümə futbola baxmaq, alış-veriş etmək istəyənlər Filadelfiyanın mərkəzinə axışırdılar. Polislər izdihamlı günü şərti olaraq qara cümə adlandırırdılar. Bir müddət sonra tacirlər bu axının böyük satış imkanı yaratdığını sezdilər. Həmin gün mağazalarda indirimlər, müxtəlif kampaniyalar etdilər. Beləcə, qara cümə xaos anlayışından çıxdı, ticarətin ən gəlirli günlərinin endirimlərin ifadəsinə çevrildi. Son 10 illikdə Black Friday sərhədləri aşıb. Hətta Şükranlıq gününü keçirməyən ölkələrdə belə qara cümə məşhurlaşıb. Azərbaycan da bu tendensiyadan kənar qalmır. Gələcəkdə qara cümədəki izdihamların müxtəlif platformalara daşınacağı proqnozlaşdırılır. Çünki onlayn alış-veriş getdikcə populyarlaşmaqdadır.